Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əməkdar artist Könül Kərimovanın mərhum həmkarı Məhəbbət Kazımovla arxiv videosu yayılıb. Axşam az xəbər verir ki, illər öncə çəkilən görüntülər toy məclislərinin birində lentə alınıb. Videoda xalq artisti Avtandil İsrafilov da yer alıb. Həmin kadrları təqdim edirik.